Ermənistan-Azərbaycan münasibətlərinin tarixi mövcuddur. Bu münaqişə uzun müddətli bir münaqişədir. Bu ən mürəkkəb münaqişələrdən biri sayılır. Və ona görə biz, yenə deyirəm, bu müsbət addımları təbii ki, alqışlayaraq o istiqamətdə işlərimizi davam etməliyik. Ancaq başa düşməliyik ki, bu prosesdir. Prosesin növbəti mərhələləri təbii ki, düşünürük ki, olacaq. Növbəti addımlar atılacaq.